Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin, Kursk vilayetinin Poneri şehrinde Sovyet koşullarının faşistler üzerinde qələbəsinin 80. il dönümü ilə bağlı keçirilən mərasimdə iştirak edib. Baku Vez xəbər verir ki, tədbirdə çıxış etmək üçün səhnəyə çıxan Putinin şən əhval ruhiyyəsi diqqət çəkib. Kifayət qədər gümrah olması diqqətdən yayınmayan Putin Rus əskərlərinə müraciət edərək xidmətinizə görə təşəkkür edirəm, sizinlə fəxr edirəm deyə bildirib. Qeyd edək ki, Rusiya Prezidentinin çıxışı ərəfəsində Wagner özel hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinin də olduğu şəxsi təyyarə Tver vilayətində qəzaya uğrayıb. Təyyarədə olan 10 nəfərin hamısı, o cümlədən 3 ekibaj üzvü həyatını itirib. Rusiya mülki aviasiya agentliyi Prigojin və Wagnerin komandiri Dmitri Utkinin cəsədinin tapıldığını açıqlayıb.